Salam Şəfiqə xala. Salam, xoş gəlmisən Nərmin. Gəl içəri. Keç, keç içəri qızım. Yox Şəfiqə xala, Nərgizi görmək istəyirəm. Olar bir dəqiqə. Səhər uşağı baxçaya aparırdım, Emili görmədim. Gözlədim, gəlmədilər. Zəng elədim, zəng çatmadı. Sonra evə yığdım, qaldıran olmadı. Sözün düzü biraz narahat oldum. Nə olub Şəfiqə xala? Nərgiz yoxdur. Gedim. Hara? Dünən Telman bərk əsəbləşmişdi. Gəldi hirsini tökdü Nərgizin üstünə. Olur olmaz söz dedi. Pis danışdı yazıqla. Pis danışmadı. Dedi çıx get. Qovdu evdən. O yazıq da heç nə demədi. Emili götürüb getdi. Fuad evdə yox idi, gəldi, bildi. O da Telmanla ağızlaşdılar. Acıq eləyib getdi. Heç bilmirəm, hardadılar, bir yerdədilər. Yoxsa adam dildə gəlmir deməyə. Görəsən, harada olanlar? Bayaq kirimə getmişdim. Minayəni gördüm, ora gəlmişdi. Ona görə yaxınlaşmadım. Yaxşı. Sağ olun, onda mən gedim. Qızım, əgər bir şey bilsən, mənə də xəbər elə. Şəfiqə xala, Fuadda niyə zəng edib soruşmuşsunuz ki? Üzüm gəlmir. Yaxşı. İstəyirsiniz, mən zəng edim, soruşum. Hə, yaxşı olar. Bir zəng edə görək nə deyir?